Ukrayna prezidenti Vladimir Zelenski Kakhovka su elektrik stansiyasının bəndinin dağıdılmasından sonra zərər çəkmiş Xerson vilayətinə səfər edib. Bir çox mühüm məsələlər var. Fəlakət nəticəsində regionda yaranmış operativ vəziyyət, əhalinin potensial daşqın zonalarından təxliyəsi, bəndin partladılması nəticəsində yaranmış fövqəladə vəziyyətin aradan qaldırılması, daşqından ziyan çəkmiş ərazilərin həyat təminatının təşkili deyə Zelenski Telegram kanalında yazıb. Yeri gəlmişkən Kakhovka su elektrik stansiyasının bəndinin dağıdılmasından sonra mülki əhali arasında itkilərlə bağlı ilk rəsmi məlumatlar yayılıb. Xerson vilayətinin Rusiyanın nəzarətində olan Alyoşki şəhərində daşqın nəticəsində həyatını itirənlərin olduğu bildirilir. Lakin onların dəqiq sayı hələ ki məlum deyil. Alyoşkinin meri ötən gün bu rəqəmin hələ ki 3 olduğunu, lakin arta biləcəyini bildirmişdi. Otuz nəfər isə hipotermiya diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Ukrayna tərəfi indiyədək Dnepr çayının sağ sahilindən 103-ü uşaq olmaqla 2000-ə yaxın sakinin təxliyə olunduğunu bildirir. 20 yaşayış məntəqəsi və 2600-dən çox ev su altında qalıb. Könüllülər daşqın bölgələrində sakinlərin evlərin damları üstündə köməksiz qaldığını deyirlər. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına əsasən, Rusiya qoşunları da Kakhovka su elektrik stansiyasının partladılması nəticəsində yaranacaq fəsadlara hazır olmayıb və bu səbəbdən canlı qüvvə, silah və hərbi texnik etkisinə məruz qalıb. Xüsusən Rusiya Silahlı Qüvvələrinin 7-ci Desant Hücum Diviziyasının və 22-ci Ordu Korpusunun bölmələrində yaralananlar, ölənlər və itkin düşənlər var. Həmçinin bu bölmələrdə döyüş sursatı və ləvazimatları olan bir neçə səhra anbarı, maşın və zirehli texnika, digər hərbi əmlak itirilib, deyə baş qərargahdan bildirilir. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər.